düşünülməmiş kömək. Atam ilə həyətimizdəydik. Atam yer darağı ilə toprağı darayıb düzləyirdi. Mən isə baxıncamızdan aslanan ipi tutmuşdum. Onu güc ilə çəkirdi. Hər nə gücənirdim, ip çəkilməyirdi. Atam gözaltı məni izləyirdi. Məni uğursuz gördükdə gəlib dedi: "Sənin gücün çatmaz. Qoy sənə kömək edim. İpi ver mənə, sənin üçün çəkim." Atam var gücü ilə ipi çəkdi. Onca çəkdi ki, qəşəng piyanomuz baxıncadan çıxıb həyətə düşdü. Gözüm piyanoya düşən kimi qaçdım. Onda yadıma düşdü ki, neçə gün öncə ipi piyanonun qıçına bağlamışdım. Düzünü axtarsaq, atam qaçmalı idi. Özü dönə-dönə demişdi: "Kimsəyə kömək etmək istəyəndə öncə düşünməliyik, nə üçün kömək edirik? Bu köməyin hansı yararı, hansı batqısı ola bilər?"